cümlələr. Transform eləyəndə, yenə deyirəm, bu elə bir şeydir ki, reduction-ı yaxşı mənimsəyəndə, reduction-dan sonra transformation işləyəndə çox rahat olur. Yəni, onsuz da mürəkkəb cümləni sadələşdir deyəndə transformation-da adı reduction-dır. Eyni şeydir. Sadə cümləni mürəkkəbə çevirəndə elə bilin ki, budaq cümləni yerinə geri qaytarırsınız. Bu belə. Orada da bağlayıcıları bilmək, tanımaq çox önəmlidir. Bağlayıcıları. Məsələn, bəzi bağlayıcılarımız var, əslində onlar söz önüdür da. In spite of, despite, məsəl üçün. Biz bunları though, although ilə əvəz eləyə bilərik. Sonra tutaq ki, to-lu məstər varsa, indi burada görürsünüz, yalandan C variantında ino da zət verməyibdir. Çünki bəzən to-lu məstəri biz məqsəd budaq cümləsindən əvəz eləyə bilirik. Artıq onu cümləyə baxan kimi tutmaq lazımdır. C variantı haqqında danışacağam. Yəni, bağlayıcıları tanımaq lazımdır. Məsələn, because of varsa, bilin ki, səbəb budaq cümləsini geri bərpa eləməliyəm. Çünki because of-u because as, since-dən əvəz eləyə bilərik. Ona görə bunları əzbərləmək lazımdır. Bu belə. İndi mən baxıram, bayaq dediyim kimi. Əvvəlcə cümlənin özünə baxırıq. The archaeologists were probably the first people in centuries to watch the sun move slowly across the Sinus water. Burada mən görürəm ki, sıra sayı var və to-lu məstər var. Və yaxud da sifətin üstünlük dərəcəsi olub to-lu məstər ola bilər. The only to-lu məstər ola bilər. Reduction-ın bir qaydası da budur ki, sifətin üstünlük dərəcəsi və sıra sayıları reduce olunanda, budaq cümləni ixtisar eləyəndə, qısaldanda biz to-lu məstər əldə edirik. Deməli, sıra sayı və to-lu məstər varsa, mən o dəqiqə fikirləşdim ki, budaq cümləni axı yerinə qaytarıram mürəkkəbləşdirəndə, təyin budaq cümləsi verəcəm. Ona görə gəlirəm, indi variantlara baxıram və budaq cümlə axtarıram. Təyin budaq cümləsidir. Təyin budaq cümləsi nə bənzəyir? Əslində səhvdir deyəcəm. Niyə səhvdir? For they watched, bir də ki, which watched. İndi baxıram, altından xətt çəkdiklərimə. A variantı düzdür. Arxeoloqlardan söhbət gedirsə, onlar da insan olduğuna görə hu nisbə vəzli və özündən sonra xəbər. Bunu saxlayıram. Humdan sonra birbaşa xəbər gələ bilməz. Biz nisbə vəzliyi keçəndə demişdik ki, hum mübtəda xəbər. Çünki hum burada tamamlıqdır, mübtəda ola bilməz. Nisbə vəziyyətdən sonra xəbərin gəlməsi o deməkdir ki, o özü orada tam mübtədadır. Hum isə mübtəda ola bilmir. Sonra, in order that they could watch. Bu nədir? Məqsəd budaq cümləsidir. İndi arxeoloqlar ola bilsin ki, ilk insanlardır ki, əsrlər boyunca günəşi izləyirlər. İzləyən ilk insanlardır. Yəni, burada məqsəd verəcək heç nə yoxdur. Bayaq dediyim kimi, to-lu məstərə biz nə deyirik? Məqsəd bərabərdir məstər. Çünki to, magmaq üçün də kimi də tərcümə oluna bilir deyə, ona görə C variantını verməkləri çox normal hal idi çaşdırmaq üçün. Amma bizim cümləmizdə məqsəd budaq cümləsini bərpa eləyə bilmədiyimizə görə in order that məqsəd verir. Üstəgəl mübtədadan sonra could, would, should və s. Sonra D variantında niyə olmaz? For they watched the sun move slowly. For'dan sonra for adətən nə bağlayıcısıdır? Compound sentence yaradan bağlayıcıdır da. Nə idi? Fun boysların içindəki o f birinci for'dur ki, tabeli mürəkkəb cümlə yarada bilmir. Bizə isə composite istəyirlər. Ona görə D variantında artırıq gedir və which də bilirsiniz ki, cansız isimlərlə istifadə olunur. Bizim də ismimiz arxeoloqlar canlı insan olduğuna görə which istifadə edə bilmərik. Oldu cavab A variantı.